İyulun 3 və 4-ü tarixlərində Oğuz Olimpiya İdman Kompleksində yeniyetmələr və az yaşlılar arasında Uşu üzrə Respublika turniri keçirilib. Uşu Cinda və Uşu Sanda döyüş növləri üzrə keçirilən yarışda 5 qrup arasında ümumilikdə 200-ə yaxın idmançı iştirak edib. Turnirə Gəncə, Şəki, Göyçay, Mingəçevir, Balakən, Samux, Bərdə, Qəbələ, Salyan olmaqla 10 bölgə qatılıb. Qaliblər kubok, diplom və medallarla təltif edilirlər. Qeyd edək ki, eyni idman növü üzrə növbəti turnir 21-22 iyul tarixlərində Bakı birinciliyi uğrunda keçiriləcək. Yarış Milli Mətbuat Günündə şəhid jurnalistlərimizin xatirəsinə həsr olunacaq.